Herkese selam, her vaktiniz hayır olsun. Bugün soba, tava istifade etmeden pişirilmeyen, çok çok lezzetli, asan hazırlanan Snickers tortunun reseptini bölüşürüm. 250 gram peçenyeni ovup umac edirəm. Siz mətbəx robotundan da keçirə bilərsiniz. İstədiyiniz, xoşladığınız hər hansı peçenyədən də istifadə edə bilərsiniz. 100 gram kərəyağını əridirəm. Üzərinə 100 gram tünd şokolada əlavə edib əriyənə də qarışdırıram. Umac etdiyim peçenyənin üzərinə əlavə edirəm. Qarışdırıram. Əl ilə sıxan zaman formasını saxlamalıdır. Krem üçün otaq temperaturunda yumuşaq kərəyağını əvvəlcə mikserin aşağı sürəti ilə, ardından mikserin sürətini az-az artıraraq, yağ ağarıb krem halını alandək çalıram. Ardından bir banka bişmiş qatlaşdırılmış südü 2-3 dəfəyə əlavə edib qarışanadək çalıram. Üzərinə qızarmış 250 qram fıstıq əlavə edib qarışdırıram. Krem hazırdır. Diametri 20 cm olan altlığı olmayan formadan istifadə edirəm. Formanın divarlarını azacıq duru yağla yağlayıb yağlı kağız yerləşdirdim. Hazırladığım şokoladlı peçenyə qarışığının yarısını ilk qat üçün əlavə edib bərabər şəkildə yaymağa çalışıram. Üzərinə hazırladığım kremin yarısını əlavə edib ehtiyatla yayıram. Qalan peçenyəni əlavə edirəm. Ardından qalan kremi əlavə edirəm. Üzəri üçün qanaş hazırlayıram. Qazançaya 50 qram kərəyağı və 5 yemək qaşığı süd əlavə edib yağı əridirəm. Ocaqdan götürüb üzərinə 100 qram tünd şokolada əlavə edib şokolad əriyənə də qarışdırıram. Tortun üzərinə əlavə edirəm. Hər tərəfli yayıram. Tortu ən az 6 saat soyuducuda saxlamaq lazımdır. Mənim vaxtım olmadığı üçün 2 saat saxlaya bildim. Yaxşı olar ki, gecədən hazırlayasınız. Sonda üzərinə şokolad dilimləri yerləşdirib, dilimləyib servis edirəm. Hazırlayacaq olan hər kəs indidən nuş olsun. Videonu bəyəndiysəniz, bəyən düyməsinə basmağı, yeni-yeni reseplər üçün kanalıma abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik!